İsmaili rayonunda Aşağıbaş kəsəbəsindən rayona yaxın ərazidə Babinənsinə bir həyətimiz satılır. 5 sot həyətdir. Qəşəy ağaçları, fənləri, alçası, heyvası, armudu, alması, cürbəcür meyvə ağacları. Və içində də bu formada bir yarım tikilisi. İndi için cendalaş falan basıb deyənə girə bilmirik. Yarım tikilidir, tikilib. Qalıbdır, təzə tikilidir. Kərpicdən tikilib belə bu formada. Kəməri atılıbdır. Kəməri atılıbdır. Tikili də iki otaq, bir zal, mətbəx, hamam tualetdən ibarət tikilidir. Harisa 4-5 kürsülüdür. Yəni evin də, tikilin də eyni uzunu 9-un 10-a belə bir tikilidir. İki otaq, bir zal, mətbəx, hamam tualetdən ibarətdir. 5 sot həyətdir. Çox gözəl bir yerdə yerləşir, gözəl bir həyətdir. Qəşəy sərin, ağaçlarla dolu. Belə bir həyətdir. 5 sot həyətimiz.